Bütün qəbristan əhlinin hamısına, ruhuna Əl-Fatihə. Bismillahirrahmanirrahim. Allah dünyadan köçən bütün mərhumlarımıza rəhmət eləsin. Ruhları şad olsun, məkanları cənnət olsun inşallah. Salamu aleykum, xoş gördük hər birinizi, əziz izləyicilər, əziz dostlar. Bütün kainatı yoxdan var edən, yaratdığı bütün canlıları ruzi ilə təmin edən Uca Allaha sonsuz şükürlər olsun. Uca Allahın adına sizə salam edirik. Bugün 18 iyul 2024-cü il Bərdənin Ləmbaran kəndindən aşağı baş qəbristanlığından sizləri salamlayıb bir məlumatı sizin diqqətinizə çatdırmaq istəyirik. Xahiş edirik. Heç kim ekrandan çıxmasın, axıra kimi müraciətimizi dinləyəsiniz. Əvvəlcədən hər birindən rica edirik, kanalımıza abunə olub, şərh yazıb, like edib və paylaşasınız. Axıra kimi dinləyənləri və dəstək olacaq insanlara kanalımızın adından, öz adından, təşkilatımızın adından təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Demək, əziz dostlar, bugün 18 İyul 2024-cü tarixində gözəl bir aksiya həyata keçirilib. Bu aksiyanın da təşəbbüskarı bizim Ləmbaran kəndi, zəhmət olmasa operatör yaxından çək. Bu təşəbbüsün də səbəbkarı bizim Ləmbaran kəndimizin xeyriyyəti, ağsaqqallarından, xeyriyyəti insanlarından olan, yüzlərlə xeyriyyə işində imzası olan, gözəl xeyriyyəti oğlanların atası olan Beş Kərəməmi tərəfindən həyata keçirilib. Xeyriyyə aksiyası nədən ibarətdir? Bax, bu aşağı baş qəbristanlığında uyuyan insanlar hər birimizin, bəzilərimizin atamız, bəzilərimizin anamız, bacımız, qardaşımız, qohumumuz, ağrılarımız. Sahədə çalışan dövlət xadimlərinin nəzərləri var. Hər birimizin əzizlərimiz var. Buradan da yəni, görürük ki, bax, bu qəbristanlığı gül kimidir, çiçək kimidir. Bunu da yəni, bu vəziyyətə salan insan var. Ləmbaran kəndimizi hamı tanıdığımız dəyərli insanlardan olan Səlim əmidir. Kərəm əmi məsləhət bilib ki, Kərəm əmi bu qəbristanlığa, Səlim əmi bu qəbristanlığa gəlib gedəndə onun bunun maşından möhtac olmasın, heç kəsə daha xahiş eləməsin ki, mənə apar qəbristanlığa gətir. Kətdən də xeylə qaralıdır, uzaqdır. Həm də kətdən də 7 km, 8 km uzaqdır. Bunu bu problemini aradan götürmək üçün məsləhətləşmişik ki, Səlim əmə bir minik vasitəsi, maşın alınsın. Bununla bağlı gəlmişik, burada bir çəkiliş edib. Bütün Ləmbaran kəndimizin sakinlərinə, əla xüsusda bu aşağı başı qəbristanlıqda uyan insanların, həyatda yaşayan insanlarına müraciət edək ki, hər birisinin ürəyindən gələn maddi baxımdan dəstək olsunlar ki, Səlim əmə maşın alaq, onun rahatlığını təmin edək. Mən söz verirəm bu işin səbəbkarı, gözəl insan, gözəl asaqqal, dəyərli əmimiz Es Kərəm əmiyə. Kərəm əmi, elə bu qəbristanlığa gəlmişdən istəyərdim ki, burada Saqqal kimi, bu işin səbəbkarı kimi bütün insanlara müraciət edəsiniz. Zəhmət olmasa yaxından çəkin. Mən hər kəsi salamlayıram və burada yatan bütün ölülərimizə Allahdan rəhmət diləyirəm. Allah hamısına rəhmət eləsin, məkanları cənnət olsun. Buranı cənnət məkana döndürən Səlimin də Allah atasına, anasına, ölənlərinə rəhmət eləsin, ömrünü uzun eləsin, canı sağ eləsin. Sıravənləri... Yəni 17-si, 16-sı iyulda. Hə. 16-cı iyulda Kamranın yoldaşı rəhmətə gedib, ora getmişdim. Orada məsələn, bir məsələni mən qaldırdım. Ələlaçıqda Oxtagillə qaldırdım məsələni, qurban zadından sonra qaqaş, hamısı razılaşdıq. Getdim orada, dedim ki, şotunlu oluram ilə. Bəs əmin qurban, belə bir fikrimiz var. Gəlin mənə kömək eləyin, siz qafilin dükanında, məsələn, mən harada, Hacı Əkirəmə də deyəcəm, bu sabahları 40-da bunu elan eləsin. Elə orada Ramil mənim yanımda götürdü, rəhmətli İmranın oğlu Məhəmmədə Tümeynə zəng vurdu, görüntülü. O da bu yolumuzun daşlanmasında zadında yaxşı iştirak eləyir, sağ olsun. 2 kilometrdən çox yolumuzda xeyrək yolu, yaxşı şeybirliyi bıraqlayıb, Ramil ildə bunu hamısını təşəbbüsü sürüklər, yayıqlar, əziyyət çəkiklər. Onu da abdəli çəkiklər. Şirxan ondan sonra, xəyyam, hamısı kömək eləyiklər, sağ olsunlar. Elə orada Məhəmmədə də bu haqda təşəkkürümü bildirdim. Çox sağ ol dedim. O da Rusiyadan pul vurdu qarşıda. Dedim ki, Məhəmməd, belə bir fikrimiz var, istəyirik o Səlimə bir maşın alaq verək. O ona buna mühtaçdır. Pul verir, gedir, gəlir. Deyədən işlədir. Gedin bizim qabristanlığımıza baxın. Bizdə nə haya, bizdə bir vicdanımız olsun da, neç olmasa.
gəlin ona bir maşın alaq verək ki, elə o saatlərdə dedi ki, 10 min rubl bizim pula çorada 180 min pul eləyir. Eşdim ki, əmi, vuracağım Rabilin kartına, gətsin versin sağa. Eşdim oğlanlarınız bu qar anardı, hərəs 100 min pul. Axşam da gəldim evə anara bu qara müraciət elədi. Kar eləyəm şəhər. Kar eləyəm, uruş etdən. Onlar da 100 manat mənim adıma saldılar, hərəsini də 100-100 özadlarına. Bizim ailədən 300 manat, indi bu saatlar köçüdüm karta. Demək, bu 2 gün içində neçə ümat? Haradasa 1200 ümat babçat yümlədir. Deməli, sağ olsun, dəstək verənlər, aziz izləyicilərimiz. Artıq 1200 ümatdan artıq pul yığılıb. Yəni, bu təşəbbüslərə sürməkdən elə Kərimənlə məsləhətləşdi ki, alanında da elə bir maşın alınsın ki, tabi bu axşama kimi ustad olmasın. Yox. Normal bir maşın olsun, normal bir pul yığılsın ki, Sərməməyədə bir normal maşın alınsın ki, tabi da gündüz ustad yaparmasın ki, burası qırılıb, burası qırılıb. Normal bir maşın olsun. Heç yetən. Deməli, bu adam gecə saat 4-də zəng eləyir maşın sürənə ki, mən saat 4-də gələ bilərəm. Maşın sürən ayrı pul verir, benzinə ayrı pul verir, maşına köhmək üçün benzinə. Jirkasına pul verir, jirkasına pul verir, aparatına da ayrı pul verir. Hə, Kərəm əmi, davam edin. İndi mən, müraciətinizi davam edin. Mən üzümü tutub, bax, ələxüsəndə, ələxüsəndə. Fərq eləməz, ləmbaranlısan nə olacaq ki, aşağı baş yuxarı, kəndin aşağısı yuxarısı olmaz, bizdə seçkilik yoxdur. Elə sağ olsun, bax, birinlər o 40-da Kamran ildə xeyl ağadan pul verirdi. Sağ olsunlar. Allah qazaşlarına bərəkət versin, canlarını sağ eləsin. Mən gördüm orada Rəhmət Sarıdağın oğlu qurban əmdə 100 manat verdi. 100 manat verdi o da. Qaqaş 100 manat verdi. Onlar elə annəm bəri qarşılamayın. Qardaşım Zahirə zəhv vurdum o 100 manat verdi. Ondan sonra dədəşi 50 manat verdi. Allah verənlərin canı sağ eləsin. 5 manat, 10 manat. İnşallah əziz dostlar, indi, bu siyahını oxuyu yepis. Ətraflı. İndi mənim kartım var. O kartımın nömrəsini vermişəm qaqaşa. İndi baxşiş müəllimə mən də ekranda qoymuşam oğlum, indi ekranda görürsüz. Atın o kartı, o pulu ora, mənim adım familiyam gələcək. Kartı pulu yükləyəndə görəsiniz ki, Süleymanov, Slavik İsmailov. Bilin ki, bu mənim kartımdır. Atın ora, siyahını da verin mənə ki, kim nə qədər qoyub. Mən də bunu yığım, çomalıyım, yenə də bir neçə dəfə, neçə dənə adamın iştirakı ilə gedək maşın bazarına. Bir yaxılı maşın seçək, alaq verək, qoy, heç olmasa biz də öz borcumuzu belə yetirək bu xəlinə. Səlim kişiyə. Allah onun canını sağ eləsin. Mən hər bir kəsə özümü tutub deyirəm ki, xahiş edirəm, elə bilməyin ki, o 50 manatla, 20 manatla, 10 manatla siz kasıb düşəsiniz. Allah onun münəvvəzini verəcəksiniz. Xahiş edirəm, hamı bu aksiyaya qoşulsun, tezliklə bu maşını, bizim bu ideyamızı həyata keçirək, bu maşını Allah verək Səlim kişiyə, heç olmasa bura rahat keçsin, gəlsin. Bəli, həm maşını alacaq, həm də ki, artıq qalan 5 manatla artıq qalsa onda benzinə versin, qırığına söküyünə versin, onun jirkasını alsın, bunun qədər pul tələb eləyir hamısı. Biz də yəni bir kanal rəhbəri olaraq buradan yəni Kərim əmimin aksiyasına qoşularaq Kərim əmimin çağırışına dəstək verib kanalımızın adından bütün ləmbəranlara müraciət edirik ki, elə belə ki biz bizim bu mərhumlarımız həyatda sağdır. Birinə deyirik ki, biz də bura gəlirik. 5 manat, 10 manat gəlirik. Biz də bura gətirəm mənim atamın anamın üzərinə. Gəlin elə bir iz qoyaq gedən ki, sonra bizdən ki nəsillər də bizdən bir ibrət götürsün, ondan sonra bizdən bir dərs götürsün. Operator, sizdən xahiş edirəm bu yeri çəkin. Gəl, Kərim əmi, gələ. Hələ əvvəl də buranın tək bir tərəfi. Bax, burada, bax burada. Onu... Bax burada. Səlim əmi müxtəlif avadanlıqlar yerləşir. Orada piltələr tökür. Piltələr tökür, məzarların üstünə döşəmək üçün. Es Kərim əmi oğlu Vüqar Süleymanov bir şadman şeyvəl almışdı, bir şadman qum almışdı. Ha, indi deyəcəm bir maşını da göndərsin. İndi bax, yenə də göndərmək. Sizə ant verirəm Allaha. Bax, baxın bu məzarların ətrafına. Görün necə də tərtəmiz, gözəl, çiçək kimidir. Yerlər var, kətlər var, heç kəsin kəsinə deyil. Dey, bax, gedirsən bu günün kül yanında. Gedirsən ki, kol vurur. Ana kol gedə duramışsan, bax. Gün orta saat 4 tamamdır, deməli, əziz izləyicilər. 4 tamamdır, bu insan günüz demir, gecə demir, axşam üstü demir. Bütün saatlarda gəlir, bax, belə qəbsanlı təmizdir. Bu tərəfələ baxın, görün. Görün, ayağa dolaşan, burada bir kibir var. Yo, yo, cənnət, çox var. Allah hamısına rəhmət olsun. Allah hamısına rəhmət olsun. Hər təmiz görsünün, bax. Səlim əmi, bax orada işləyir, görsün. Düz çayınıdan, bu Qarabağ kanalından gələn yemək sudur, beton kanalı qılışçı istiqamətinə gedir, qabaqdan da ayrıq həmbəran tərəfə. Görsün, bax, günün istisində gəlir təmiz, düz kanal gidinə kimi. Çək kimi, tərtəmiz, bu tərəfədə çək, rəhmət olmasa. Görsün, bax, o keçmişin qəbirsanlığı. Bax, 50 il, 100 il bundan qabaq dəfn olmuş insanlar var onlar. Onlar da təmiz yer hamısını. Çək kimi.
Dön bari. Aga. Büyük operatörümüzü mən qoşdum, Erşəhərin oğlu Ercan qardaşımdır. Allah təmin etsin, əmin qurban, çox sağ ol. Abi, iki əsər ola bura. Bura çox olur. Hədə nə sağ ol. Səlim əmə, Allah sənin köməyin olsun. Salam aleyküm. Allah canını sağ eləsin, ölənin rəhmət eləsin, eləməsin, ömrün uzun olsun. Bu istidə Allah köldədə bura bilmirik, amma sən gəlib burada can qoyursun. Çox sağ ol, təşəkkür edirəm, minnət sağ ol. Lənbəran kəndinin, bax, bu məzarıqda uyuyan insanların hər birisinin ailələri sizə, hamı sizə boşluyor. İnşallah çalışarız ki, kərəməmi də bu təşəbbüsləri sürüb sizi bu çətinlikdən çıxardı. Allah sizi var eləsin, qurban olaraq. Sən niyə bununla işləyirsən, hə? Bu işləyirəm. Bax, kəndizəm sən gözəl kimi, çək kimi. Allah canını sağ eləsin. Sən canın yerə bağını, yerə bağı, yerə yolda. İndi bizə də düşən odur ki, səni hər şeylə biz təmin eləməliyik. Səni dolandırmalıyıq, sənin qədrini bilməliyik. Sənə axtarlar olsun ki, çox adam buna əhəmiyyət vermir. Mən hamıyə xahiş edirəm, əkki. Bak, görürsünüz, oturmuşsunuz o çayxanada çay içirsiniz. Ayda bir maaş nədir ki, bunu vermişsiniz buna? Kömək eləyin. İldə 12 maaş edirik, bir ailə üçün. Səlim, bu qavşanda 3 şəxər olar mı? Aa, çox olur. Şəx, maliyyə şəxlərə çox olur. Deməli, əziz izləyəli, yay ərəfəsi 7 dəfə, 8 dəfə bu qarşanı təmizləmiş. Sizə. Özə biri var kəndinə yaxın ola, biri var ki, haradasa 6-7 km uzaq məsafədən gələ, əziyyət çəkir. 7 km rolunu, Səlim əmigin evindən bu qarşanına kimi 7 km-dir. Bu aksiyaya, xeyri aksiyasına da Lənbəran kəndinin ürəyi Allahınla İslam dinimizə, millətimizə, bayrağımıza, elimizə, obamıza, xeyrimizə, şərimizə bağlı olan bütün insanlara bir daha müraciət edirik ki, bu gözəl aksiyaya qoşulub dəstək versinlər. Bu boyda əhaliyə üst-üstə qoysan 10 manat pul yatışar, yatışmaz. Gəlin kömək eləyəm, bir maşın alıb verəyim, bu da rahat geçsin. İnşallah. İnanırıq ki, bu gözəl insanlarımız, günü-gündən abadlaşan Lənbəran kəndinin abadlığına dəstək verən insanlarımız Səlim əmimizin bu rahatlığına yüksək səviyyədə maddi baxımdan dəstək verəcəklər. Buralar hazırlanır, məzarların dəfn dünyadan köçənlərin dəfn olunma vaxtı. Bax, burada pirtələr hazırlanır, məzarların üstünə düzülməyə. Onun hamısını Səlim əmi öz əziyyət çəkib. Səlim əmi öz əziyyət çəkib düzəldir. Bu da dünyadan, Rusiyadan gələn tablıqlardır. Pul verirəm oğlum. Farklar dəfn olunan sonra qoyulub bura. Qumdur, şey, gözlə vapura belə istifadə olunur. Əzizlər, çəkilişimiz deməli, məzarlıqda yekunlaşdıq. Hələ bir 5-6 nəfərin də müsahibəsini alacaq. İnşallah. Kərəmə, nə sahib sözüm var mı? Mənim sözüm odur ki, bax, indi gəldik, bu kişini burada gördük, işləyir. Ziyarət eləmək. Allah mənə eləməsin. Nə şükür varmışsan. Allah səni o atana, anana qəni-qəni rəhmət eləsin. Bu balalarını gözünə çıraq eləsin. İndi deyirəm, Aysəlim, nə kəs bir problemim var. Deyir qardaş, nə yağ almağa benzinim var, nə benzin almağa pulum var.
Həmən o yığılan puldan çıxartdım, 50 manat verdim ki, geçsin benzin alsın, yağ alsın, qaçsın gəlsin işin görsün. Yağış qalmasın, yağış qalmasın, ay, ay o çayxanada oturanlar, o laqqıt oturanlar, ay millətimiz, insaf eləyin, vicdanımız olsun. Ha, bir manat nədir, ha, bir manat bu kişiyə vermişsiniz, bu gələ sizin bu ölümüzün üstünü təmizləyə. İnşallah, inanır ki, olur, belə şey olur bə. Çəkilişimizə baxıb, hamı baxışa dəstək veririk. İnşallah, mən elə düşünürəm ki, buradan bir nəticə çıxardasınız, o daş ürəkləriniz bura yumuşalacaq. İnşallah. Bütün mərhumların ruhuna Əl-Fatihə. Bismillahirrahmanirrahim, elhamdülillahi rəbbil aləminə rəhmanirrahim. Bismillahirrahmanirrahim, qul fəllahi rəbbil Allahumma sallallahu aleyhi ve sellem. Salam, hoş gördük. Aleyküm salam, aleyküm salam. Allah razı olsun. Gözəl gündə siz salam verir qudu olanına Allahın adıyla. Hər birimizə məlumdur ki, bu Ləmbaran kəndinin aşağı başın istiqamətində olan qəbirstanlığın təmizlənməsi üçün gözəl insan Səlim əmi gecəl gündüzü insanlarımızın məzarlarının təmizliyinə məşğuldur. Onu da bu rahatlığını həyata keçmək üçün Kərəm əmi təşəbbüsləri sürüb ki, ona bir maşın alaq, rahat gitsin, gəlsin. İstəyərdim ki, sizə əzəmətli Ləmbaran kənd cümə məsizin imamı kimi kəndimizin sakinlərindən müraciət edəsiniz, bizim bu gözəl aksiyamıza qoşsunlar və dəstək versinlər. Buyurun, adı. Çox gözəl bir təklifdir. Bir adam üçün bütün bir elin, obanın əziyyətini çəkə. Maşın nə şeydir ki, onun olmamış olsun. Biz də əziyyət çəkmək iki cürdür. Biri var, əziyyəti çəkəsən, elə belə başdan getdi. Biri də var, heç birimiz gedib öz ölümümüzün üstünü o təmizlədiyi kimi təmizləyə bilmərik. Səliqəli, səhmanlı, heç birimiz öz ölümümüzün üstünü gedib o şəkildə təmizləyə bilmərik. Elə bir adamın, bu saatlarımız elə bir zamanədə yaşayır ki, maşın hamıda var. Niyə Səlmin maşını olmasın yeri gəlsə? Aydındım. Bəli, o, onun bunun maşını ilə gedir. Böyük bir elik, böyük bir cəmatı bizim əlimizdə təbii ki, o heç nədir. Qardaşlar, səsləyirəm sizləri də, yəni imkanı olan qardaşlar, ürəyindən keçən qardaşlar, dəstək versinlər bu aksiyaya. Çünki kişinin oğlu vicdanını ortalığa qoyur, səliqəli iş görür. Məsuliyyətli insandır. Məsuliyyətli insanda deməli ən yaxşı insandır. Onun maşını olmağı Səlim hak eləyir. Əlimizdən gələn yaxşılığı əsirgəm yəni inşallah. Təşəkkür edirik, minnətdarım. Çox sağ olun, çox sağ olun. Sadiq əmi, xoş gördük, necəsiz, nə var mı? Sağ olun, sağ olun, yaxşı. Hər birimiz bildik ki, Kərəm əmi gözəl bir aksiya irəli sürür. Yaradı, başa düşürük, hə. Səlim əmə qəbirstanlığa gedib gəlmək üçün rahatlıq olsun, ona maşın almaq lazımdır. Əla, əla. İstəyirdim ki, bu territoriyanın bir aqsaqqalı kimi sizdə insanlarımıza müraciət edəsiniz, maddi baxımdan... Mən də bütün insanlara demişəm, buradakı əhalimizə, cəmatımıza, hamısına müraciət eləmişəm ki, o pulu yığağın, Səlimə bir yaxşı maşın alağın. Bütün bizim qəbirstanlığımızı, xeyrimizi, şərimizi hamısını idarə edən Səlimdir. Qəbirlərimiz o qazır. Bütün ölü yerlərimizdə dəstək verir. Dəstək verir. Onun termuzu, simavarı o saxlayır, o alıb, o təşəbbüsü o görür. Pilkələri hazırlayır. Pilkələri hazırlayır qəbirin üstünə. Mən cəmaatın hamısı razıdır. Hamısı o işə razıdır ki, bu iş bu təşəbbüs görürlər. Bu müraciət edilir ki, 3 gün içində, bir həftə içində maddiyyat. Biz də müraciət edirik ki, bir 3 günə, 4 günə, 5 günə bu iş təşkil olunsun, o kişiyə bir maşın alaq. İnşallah, təşəkkür edirik. Sağ olun, sağ olun. Məşədi, darsan, bizim dostumuzsam. Bu territoriyada nə qədər adam yaşayırsa, istəyərim ki, bir məşədi kimi, həm də bu territoriyada yaşayan bir insan kimi, bu territoriyanın bütün insanlarına müraciət edəsən ki, dünyadan köçənlərimizin məzarını təmizləyir. İstəyərim ki, bununla bağlı insanlara gözəl tərzə bir müraciət edəsən. Təşəbbüs üçün çox sevinirəm, çox gözəl. Allah bütün ölənlərin hamısına rəhmət eləsin. Hamımızın vəzifə borcumuzdur ki, özümüz gedə bilmirik, bir dənə təmizləyici tapıb qoymuşuq ora. Yəni, bu bir neçə illərdir, yəni bu işlə məşğuldur. Allah onun da ölənlərinə rəhmət eləsin. Əlbəttə ki, o piyada yol gedib, yol gəlmək saat 3-də, 4-də, bu onun üçün çox çətindir. Əlbəttə ki, bu küçədə yox, ümumiyyətən Ləmbaranımızda nə qədər yaxşı insanlar, ölüsünə hörmət qoyan insanlar var, o pulu 5, 10, 15, 20, kimin nəyə imkanı çatır, onu yoğub verməyə boşludur. Çox sevinirik. Yəni, mən də çağırıram, mən də bütün insanlara çağırış eləyirəm ki,
Bəli, bu aksiya ilə razılaşmaq lazımdır. Kimin nəyə gücü çatır? 5 manat, 10 manat, 20 manat, kimin nəyə qulbu çatır? Bir həftə içində yığılıb qutarmalı. Bəli, bir həftə içində, 10 günün içində bu yığılıb qutarıb bu maşın alınmalıdır. Çox gözəl. Təşəkkür edirəm, minnətdarım Məşəd. Allah səni var eləsin. Sağ ol. Salam Hacı, xoş gördük. Axşamınız xeyir olsun. Hər birimizə məlumdur ki, bu Lənbəran kəndinin aşağı baş istiqamətində olan qəbir sandığının təmizlənməsi üçün Səlim əmi böyük cəhdlər çəkir. Biz də qərara gəldik ki, bu gözəl bir aksiya həyata keçirdə Səlim əmi maşın alaq. İstəyirdim ki, siz də bizim əmimiz kimi, bir hacı kimi insanlarımıza bu işlə bağlı bir çağırış edəsiniz. Axşamınız xeyir olsun. Gözəl aksiyadır. Səlim Əliyev Süleymanoğlu da çox gözəl bir oğlandır. Öğünlərimizi biz həmişə yad edirik, amma Səlim əmi hər gün yad edir. Hər gün qabir sanıqda təmizlik işinə məşğuldur. Özdə geri görünkən kəndə nə bələdçi, hamı gedib gözü ilə görə bilər ki, o kişinin orada nə qədər böyük zəhməti var. Allah onun canını sağ eləsin, ömrünü uzun eləsin. Bu gözəl aksiyaya da qoşulmağı hamınızı çağırış edirəm ki, bu gözəl aksiyaya qoşulasınız. Kimin ürəyindən nə keçir? Kimin ürəyindən nə keçir? Maddi cəhətdən onlara köməkli eləsin. O, bu işi təşkil eləyək. Oldu, çox sağ olun. Təşəkkür edirəm, hazırınızı verir. Minnətdarım. Əziz dostlar, əziz dilədilər, günü gündən abadlaşan Lənbəran kəndində hər birimiz bütün dünya xalqları, dünyanın hər yerində olan insanlarımız görür və bilir ki, Lənbəran kəndimiz xeyrəti insanlarla məşğuldur. Allah uzaqlasın, birinin evini yanırsa, Lənbəran kəs sakinləri yeganə insanlardır ki, 20 gün içində, bir ay içində həmin insana ev fikir verir və yaxud da biri xəstə olsun, ona yığıb pul cəhətdən köməkli etməkdir, yollarımızın genişlənilməkdir, digər sahədə olan bu xeyriyyə işlərlə bağlı Lənbəran kəs sakinləri bir yumruq kimi birləşərək vətəninə, dövlətinə, xalqına, bir-birinə dəstək olaraq bu gözəl aksiyada dəstək verməyə mən inanıram. İnanıram ki, ürəyində Allah sevgisi, vətən sevgisi, kənd sevgisi, ölümüzə, dirimizə, bütün dünyadan köçənlərimizə hörmət əlaməti olaraq bu həyata keçdiyimiz bu aksiyaya Lənbəran kəndimizin insanları ne də ki, digər xeyri aksiyalarına dəstək verir. Səlim əmmi də maşın alınmasında bu gözəl insana dəstək verməkdə bu xeyri işində dəstək verir. Əvvəlcədən dəstək verən insanlara təşəkkürümü bildirirəm. Bir gün içində 1200 manat vəsait yığılıb, mən inanıram ki, indən sonra bir həftə içində, 10 gün içində 4000-5000 manat vəsait yığılar ki, ona bir normal maşın alaq ki, köhnə maşın olmasın ki, o da gündə sularda olmasın, rahat gəlsin qəbir sandığa, gəlsin evinə. Allah əvvəlcədən dəstək verədən insanlara uzaq olan Allahdan can sağlığı arz edirəm, qazançlarına bərəkət olsun. Uzaq olan Allahın mərhəməti, məhəbbəti xalqımızın, dövlətimizin, millətimizin, insanların üzərində olsun. Uzaq olan Allah sizlərə yar olsun. Kanalımıza abunə olun, amin. Şərh yazın, like verin və dəstək olun. Videolarımıza paylaşın ki, bütün Lənbəran kəndimizin sakinləri bu gözəl aksiyanı görüb dəstək versinlər. Allah sizlərə yar olsun. Axşamınız xeyir olsun, əziz Lənbəran cəmaatı. Bu videonu çəkib danışmaqda nəticədən odur ki, bugün qəbristanlığa getmişdik. Allah rəhmət eləsin. Səhəli xala rəhmətə getmişdi. Adam qəbristanlığa baxır. Çox gözəl işlər görür burada. Bizim Səlim qardaşımız oranı demək var ki, göçüşəyə döndər. Məqsədimiz odur ki, biz bunu danışmaqda məqsədimiz odur ki, əsasən aşağı kənd cəmaatda, bu Apor qərxanlıq dediyimiz yerdə Səlim qardaşımız qurluq elədiyi qərxanlıqdan danışır. Bütün orada olan ölənlərimizin hamısına rəhmət olsun. Orada olan əhli cəmaatın hamısının sakinləri təşəbbüs qaldırmışır ki, təşəbbüs də Eskərin dediyimiz qardaşımı qaldırıb istəyir ki, Səlim qardaşımıza bir dənə münasib maşın alaq, gedib gəlməyi üçün rahat olsun. Bunu deməkdə məqsədim odur ki, kimin nəyə gücü çatır? Kimin nəyə gücü çatır? 5, 10, 15, 50, 100. Yəni bunu deməkdə məqsədim kimin nəyə gücü çatırsa,
o aksiyaya qoşuraq. Aksiyamızda hal-hazırda 1300 manata kimi pul yığılır. Onu da yığaq verməyənlər də kömək eləsin yığaq. Sərin qardaşımıza bir münasib maşın alaq ki, gelib gəlmək üçün rahat olsun. Sağ olun, mən sizin hamınıza səslənirəm. Xahiş edirəm, bu aksiyaya qoşulun. Sağ olun. Mən elə hesab edirəm ki, hamı bu aksiyaya qoşulur, dediyimiz işləri yerinə yetirəcəyik. Sağ olun, gecəniz xeyirə qalsın. Əziz dostlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Baxşeş müəllim kanalında biz olan Allahın adına sizə salam edirik. Bugün artıq 19 iyul 2024-cü ildir. Günümüzün ikinci gündür ki, biz çəkiliş aksiyasına davam edirik, bu xeyir aksiyasına. Mən istəyərdim ki, siyahını mən oxumuyorum, Kərəm məmiz oxusun, öz dəstək xəttini olan. Hələ ki, bu iki gündə Ləmbəran kəndimizin neçə nəfər adam, ad soyadlarını Kərəm əmi çəksin, tamaşaçılarımıza, izləyicilərimizə təqdim edək və görsün də ki, iki gün içində neçə nəfər bu aksiyaya dəstək verib. Bu dəstək verən insanlarımıza da baxsın, növbəti insanlarımız bu aksiyaya dəstək versinlər. Buyurun, xahiş edirəm, zəhmət olmasa bu dəstək verənlərin adlarını çəkin, məbləğləri çəkməyin, məbləğləri yekunda inşallah maşın alanda çəkərik. Neçə nəfər dəstək verib, hər birisinin adlarını çəkin, zəhmət olmasa. Hə, mənim gözüm üstə. Bax, birinci Məhəmməd İmranoğlu bizim bu aksiyaya tez cavab verdi. Rusiyada yaşayır. Hə, Rusiyada, Tümenlə. İkinci mən, üçüncü mənim oğlum Bugar, ikinci Anar, Ruslan Həsənoğlu, Həsən Narmanoğlu, Nizat İmamverdioğlu, bizim qonşu Məhəmməd Usta Məhəmməd, Yusif Babayev, Malum Ofkül oğlan, İbrahim Muhməhərrəm, Adcazalov Kamran, Məmmədova Bəsti, Sultan Əli, Rəhimov Mamet, Vəliyev Sahib, Abdullayev Mamet, Şirxan Süleymanov, Süleymanov Xəyyam. Keçirik həqiqənin içində səsinə. Süleymanov Əhliman, Qasımov Qaqaş Xəqani, Mecdunov Niftalı, Sariyev Qurban, Sariyev Şərif, Sariyev Qaqaş, Hacıyev Abdullah, Osmanov Polat, Mecdunov Abdullah, Sariyev Oxtay, Mecdunov Qoğu, Malımov Təbriz, Bəylərov Qazanfər, Süleymanov Çıqı, Malımov Dədəş, Əliyev Fəqani, Mamedov Mütalim, Məşədi Zamin, Əzizov Fəqan, Əmrahov Kəril, Ağalarov Nazim və Baxşiş Məmmədov. İnşallah, inanırıq ki, bu aksiyamızın davamı i̇nşallah, gələr. İnşallah. Kanalımızın vasitəsilə də paylaşırıq. Kanalımıza abunə olun, şərh yazın, like edin və paylaşın ki, Ləmbəran kənd aşağı başı istiqamətində olan bütün mərhumların həyatda olan ailə üzvləri görsün. Gecikmədən 3 gün, 4 gün, uzağı 1 həftə içində bu vəsait toplansın ki, Səlim əmə normal bir maşın alaq ki, köhnə olmasın, normal vəsait toplansa, normal maşın alaraq ki, ustalarda olmaz, yaxşı bir saz maşın olar və rahatlıqdan istifadə edər. Ağsaqqal ki, Kərəm əmimiz, təşəkkür edirik ki, bu gözə aksiyayın başlatmışsınız, Allah sizə sağlıq versin, əlavə də nə sözünüz varsa insanlarımıza deyə bilər. Mən də yenə hamını səsləyirəm, hamınız dəstək olun, qoşulun bu aksiyaya. Nə olar, Allaha da xoş gedər. Qoy biz də onun borcundan belə çıxaq. Allah hamınızdan razı olsun. Gözləyirəm hamınızdan, ümidlə sizin hamınızdan mən yaxşı cavab gözləyirəm ki, hamınız bu aksiyaya qoşulasınız. Kərəm, bir də mən bir söz eşitdim ki, bir iki adam varmış, deyirmiş ki, utanıram. İmkanım yoxdur, 5 manat, 10 manat verilmək utanıram. 1 manat olsun, fərq eləmək. Çünki orada müəyyən adamlar var ki, onlar zəngin olduğuna görə 100 manatdan dəstək verirlər. 99 üstə 1 manat qoymasan 100 manat olmur. 1 manat var, ver. Nə düzün, kimin qulbülərinə çıxır? Onlar fikirləşməsin ki, hansısa bizim imkanlı qardaşlarımızın Allah ruzularını bərəkət versin, onlar 100 manat verir, kimisə 50 manat verir, onlar onu düşünməsin. Yəni Allah qatında... Yox, indi bax, bu adların çəkdiyimizində 2 manat da verən var, onun nə daxılı var ki, görsən onun adını hallandım bura. Allah qatında vətən üçün, dövlət üçün, torpaq üçün, millət üçün 5 manatın dəyəri Allah qatında daha da böyükdür, daha da gözəldir. Ona görə də maddi dəstəyin ağzını soğunu fikirləşməyin.
5 manatdır, 10 manatdır, 20 manatdır, 50 manatdır, 100 manatdır, 2000 kənə var. Heç olmasa 4000, 5000 manat və s. toplansa 4000. Belə orta bir maşın var. Bir normal maşın alaq ki, axşama kimi elə əhli haçarda, uçarda qalmasın, buxurda getməsin ondan, üstəyə ehtiyac olmasın. 7 kilometr məsafədir. Təşəkkür edirəm, minnətdarım, Allah sizi dövlətə var. Allah dövlətimizin dəstək verəm. Çox ümid bəsləyirəm ki, yaxşı olacaq bu iş. Tezliklə bu başa çıxacaq. Maşın da inşallah alınsın. Bu da kəndin sentrində, bu da insanlar yığılıb gözəl bir şirniyyatla açılışını eləyib inşallah. Kərim əmin asaqqallığından hasar inşallah təqdim edir. İnşallah. Hər birinizə minnətdarıq. Paylaşım çəkilişlərimizi bütün sosial mediyalarda paylaşın ki, bu aksiyanı çox insanlar görür. Desteyəsin. Allah sizləri var eləsin. Hər birinizə, bütün qəlbimizə təşəkkür edirik. Vətənimin, dövlətimin, Azərbaycanımın. İndi kartımın, Rabitə Bankın kodunu verəcək. Həmin də köçürəcək ora. Kart hesabını. Atın bu karta. Kart hesabını. Orada ekranda, baxın aşağıda mövzunu yazmışam. Axırda da orada görürsünüz ki, kartını, Kərim əmin kartını, kodunu yazmışam. Kim də karta nə qədər vəsait atsa desin ki, Filankəsov, Filankəs, Filankəs oğlu 20 manat. Filankəsov, Filankəs, Filankəs oğlu bu qədər vəsait göndər. Biz adını qeyd edək soka, inşallah açılışda da qəşə hər birisinin adlarını çəkib təşəkkürümüzü və minnətdarlığımızı bildirək. Allah yerimizi, obamızı var eləsin, millətimiz var olsun. Mən öz kanalımda, yəni Baxşeyiş müəllimin kanalında bu gözəl aksiyanı çəkib sizlərə göstərdim. Göstərmək məndən, paylaşıb hər kəsə səs salmaq sizlərdən. İnanıram ki, şəxsiyyət vəsqəsində Azərbaycanımızın Bərdə rayonu Lənbəran kəndindən olan Lənbəranlı adını daşıyan bütün Lənbəranlılarımız bu gözəl aksiyaya dəstək verib, hər birimiz həyatdan köçən mərhumlarımızın ruhuna ehsan olaraq, ölənlərimizin ruhlarına ehsan olsun deyə bu gözəl aksiyaya qoşub, mərhumlarımızın ruhunu şad eləyib, qəbristanlığımızın gözəl şəkildə, səliqəli şəkildə saxlayan Səlim əmimizin gözəl aksiyasına dəstək verəcəyik. Əvvəlcədən dəstək verəcək olan Lənbəran kəndimizin, eləcə də Azərbaycanımızın digər şəhər və rayonlarından olan gözəl insanlara təşəkkürümü və minnətdarlığımı bildirirəm ki, bu aksiyanı görən kimi öz maddiyyatı ilə bu gözəl xeyri işinə dəstək verdilər. Allah sizləri var eləsin, hər birinizə bütün qəlbimlə təşəkkür edirəm. Gecikməyək, tələsək ki, 3 gün içində, 1 həftə içində, 10 gün içində bu gözəl aksiyaya lazım olan vəsaiti toplayıb, Səlim əmimizə gözəl bir maşın alaq ki, 7 kilometr məsafəni evindən gedib, qəbristanlığa çatıb, rahat işini görüb evinə qayıda bilsin. Allah sizləri var eləsin, sizləri can sağlığı versin. Əvvəlcədən hər birinizə təşəkkürümü və minnətdarlığımı bildirirəm. Kanalımıza abunə olun, şərh yazın, like edin və paylaşın ki, hər kəs görsün, baxsın və dəstək olsun. Mənim çağırışıma dəstək verən, vətəninə, dövlətinə, xalqına, Allahına bağlı olan bütün xeyriyyəçi insanlarımıza bütün qəlbimlə təşəkkür edirəm. Mən öz kanalımda Azərbaycan idmanının inkişafından tutmuş vətənimizi, dövlətimizi ən yaxşı şəkildə çalışmışam ki, bütün dünyaya tanıtdırım. Allah Azərbaycanımızı qorusun, Allah millətimizə var eləsin. Bir daha dostlarımdan xahiş edirəm, kanalıma abunə olsunlar, şərh yazsınlar, like etsinlər və paylaşsınlar. Dahilərimizin bir sözü ilə bugünkü çəkilişimizi yekunlaşdırırım. Hər kəsin öz qəlbi əksinə bənzər, yaxşılıq dünyada qalar yadigar, biz gəlib geçsək də bir gün dünyadan, əksimiz dostlarda qalar yadigar. Allah darda qalan, çətində qalan, bütün az təminatlı ailələrə dəstək olan bütün yaxşılarımızı var eləsin. Allah qəlbi gözəl insanlarımızı yar olsun. Allah Azərbaycanımızı qorusun. Vətənimiz günü-gündən çiçəkləşsin. İnsanlarımızın dolanışığı, günü-güzaranı günü-gündən gözəlləşsin. Vahid olan Azərbaycanımız var olsun. Dövlətimiz var olsun. Allah şəhidlərimizə rəhmət, yaralarımıza şəfa, ordumuza güc, bayrağımıza uzalıq, millətimizə birlik, ordumuza güc, ali baş komandanımıza xalqımızın başında hər zaman bərqərar olmasını uca Allahdan arzu edirik. Allah xeyriyyəçi insanlarımıza yar olsun, Allah millətimizi var eləsin, Allah xəstələrimizə şəfa versin, heç kim darda qalmasın, millətimiz xoşbəxt, firavan, bolluq içində yaşasın, günü-gündən gözəlləşən Azərbaycanımız dünyanın hər yerində günü-gündən ən qüdrətli ölkə kimi tanısın, var olsun, bərqərar olsun. Bir daha rica edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın.
paylaşın ki, xalqımızın, millətimizin, dövlətimizin bütün yaxşılarını bütün dünya görsün, onlardan nümunə götürsünlər. Allah sizə var eləsin, dəyər verənlərə və indən sonra dəstək verəcək insanlara bütün qəlbimlə təşəkkür edirəm. Yeryüzünə ən son peyğəmbər olaraq göndərilən, bütün aləmlərə rəhmət olaraq göndərilmiş Həzrət Muhammed əleyhissalamın bir hədisi ilə bugünkü çəkilişimizi yekunlaşdırırım. Peyğəmbərimiz deyir ki, vətəni sevmək imandandır. Vətəni qorumaq da imanlı şəxslərin, vicdanlı şəxslərin vətəninə, dövlətinə, bayrağına, ordusuna, xalqına, millətinə bağlı olan bütün qəlbi gözəl insanların işidir və xidmətidir. Allah dövlətimizin, millətimizin, Azərbaycanımızın bütün yaxşı insanlarını var eləsin. Sizdən bir daha rica edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın.